Salam, hoş gördük değerli izleyiciler. Bugün sizlerin dikkatine çok maraqlı məlumatları çatdıracağıq. Elbette ki, biz her zaman çalışmışıq ki, sizlere təqdim etdiyimiz video görüntüləri, hər hansı bir məlumatlar elə bir məlumatlar olsun ki, o herkesin dikkatini özünə cəlb etsin. Bugünkü məlumatımız isə elbette ki, deyərdim ki, heç də yani bizim üçün ürək açan, yani xoş olmayan bir məlumatlardır. Çünkü o məlumatlar artık her dəfə biz elə bir məlumatları alanda ürək ağrısı geçiririk. Ama məcburuq ki, bizim peşimiz, yani bu peşə olduğu için məcburuq ki, onların her birini dinləyək, her birini kabul edək ve olduğu kimi de ictimaiyyətin diqqətinə çatdıraq. Bugün isə demək barəsində danışacağımız mövzu Aksu rayonu haqqında olacaq. Bilirsiniz ki, yani Aksu əvvəllər biz Aksu'dan həddindən artıq məlumatlar alırdıq. O zaman ki icra başçısı Ənvər Seydəliyevin dövründə vətəndaşlar hədsiz dərəcədə bizə müraciətlər edirdi və acınacaqlı durumda olduqları barədə məlumatlar bildirirdiler və biz də onların hər birini aidiyyatı qurumların diqqətinə çatdırırdıq. Və hətta o zamanlardakı icra hakimiyyəti biz o vətəndaşların mövqeyindən iştirak etdiyimiz üçün, onların hər zaman yanında olduğumuz üçün cəhd etdik ki, bizi məhkəmi ilə bu fikirlərimizdən geriyə çəkindirsin, onların vətəndaşların problemlərini işıqlandırmayaq, amma buna nail ola bilmədilər. Biz heç vaxt yani o mövqeydən geri çekilmedik. Çünkü bizim kanalımızın adından da bəllidir ki, MUM TV məqsəd uğrunda mübarizə. Məqsədimiz də ki, dövlət və dövlətçiliyə xidmət etmək, vətəndaşlara xidmət göstərmək, layiqli xidmət göstərmək. Və eyni zamanda da nəzərinizə çatdıraq ki, biz doğru xəbər az informasiya agentliyi olaraq bu misiyanı üzərimizə götürmüşüksə, layiqincə icra etməyə çalışacağıq. Bugün Aksu'dan danışmağımız, yəni 3 vətəndaş haqqında qısa olaraq söhbət açacağım, qısa məlumat verəcəm və qalan həmin şəxslərin video görüntülərini mənim dərhal çıxışımdan sonra sizlərin diqqətinə olduğu kimi təqdim edəcəm ki, özünüz hər şeyi aydın şəkildə görəsiniz. Belə ki, ilk öncə başlayayım, yəni Qarabağ müharibə veterana Məmmədov Fəyazad Gözəloğlunun müraciəti ilə bağlı bu yaxınlarda müraciət ünvanlayıb redaksiyamıza. Təbii ki, həmin şəxs artıq bizim izləyicilərimizin hər biri o şəxsi yaxşı xatırlayır, yaxşı tanıyır ki, o Qarabağ müharibə iştirakçısıdır, fəal iştirakçı olub. Amma yaşayış durumu o qədər acınacaqlı durumduydur ki, Ənvər Seydəliyevin dövründə biz onun barəsində hədsiz dərəcədə məlumatları işıqlandırdıq. Amma sonuncu da, yəni yaxşı sonluqla nəticələndi ki, yenə də hər zaman vətəndaşların yəni harayına çatan ölkə prezidenti və vitse prezident oldu ki, o da yəni fond tərəfindən demek vətəndaş üçün gözəl, müasir standartlara uyğun olaraq bir mənzil inşa olundu və hazırda da yəni o mənzildə həmin Qarabağ müharibə iştirakçısı 3 az yaşlı uşaq atası ailəvi olaraq orada yaşayırlar. Amma müəyyən yəni kiçik olaraq məsələlər ki qaldı ki orada, onlarda kommunal məsələləri idi ki, işıqdır, sudur, qazdır, bu məsələlər ki qalmışdı. Təbii ki, onlar da mərhələli şəkildə həyata keçirilməli idi. Amma keçid bir vaxt oldu ki, keçmiş icra başçısı işdən azad olundu və yeni icra başçısı təyin olundu. Hörmətli Vahid Tağıyev Aksu'ya icra başçısı təyin olundu və bizim ümidlərimiz də ki, çox böyükdü ki, yəni yeni icra başçısı təyin olunandan sonra Aksu'da böyük bir dəyişikliklər olacaq. Orada vətəndaşlar artıq bu qədər həddə yəni müraciətlər, narazılıqlar bildirməyəcəklər. Təəssüflər olsun ki,
biz bu düşüncelerde, bu ümitlerde yanılmışıq. Yanılmamızı da yani bunlarla təsdiq edirik ki, vətəndaş Məmmədov Fəyaz Adıgözəloğlu bu Qarabağ veteranı bu cür müraciət ünvanlayıb, bugün məktubu da agentliyimizdə işıqlanıb ki, ölkə prezidentinə, vitsə prezidentə vəziyyəti ilə bağlı müraciət edib ki, demək ki, həmin mənzilin ətrafı hasar olmadığına görə, bir çay qırağında olduğuna görə, dağ və orada meşə olduğuna görə, orada vəhşi heyvanların təhlükəsi hər an gözlənilir və orada da 3 azyaşlı körpə uşağın olması ailəni çox təlatumlu vəziyyətdə saxlayır ki, həyəcanlanır ki, qaranlıq bir vaxt olanda uşaq nəzarətdən qalmasın, hər an vəhşi heyvanların yəni hücumuna məruz qala bilərlər. Yəni bir sözlə vətəndaş bildirir ki, bu barədə qaz mənzilində təbii qazın olmaması barədə, suyunun olmaması barədə, eyni zamanda mənzilinin hasarının olmaması barəsində yeni icra başçısı hörmətli Vahid Tağıyevin qəbulunda artıq 5 dəfə olub. 5 dəfə də bu məsələlərin hər biri diqqətinə çatdırıb, icra başçının diqqətinə çatdırıb və bildirilib ki, müəyyən dərəcədə köməklik olunacaq. Amma əfsuslar olsun ki, bugünə qədər heç bir köməklik olunmayıb və ona görə də vətəndaş, Qarabağ müharibə iştirakçısı, Qarabağ veteranı müraciət etmək məcburiyyətində qalıb ki, ölkə prezidentinə müraciət edir ki, mən demək heç yerdə işləmirəm, 80 manat veteranlar üçün verilən təqaüdlə dolanıram, durumum ağırdır, qarşıdan gələn qışı necə keçirəcəm onu bilmirəm və digər tərəfdən də ki, o bildirdiyinə görə rayon rəhbərliyinə xahiş edib ki, rayon ərazisində sökülən tikintilərdən çıxan köhnə bir kubik daş məsələlərində ona müəyyən qədər köməklik etsin ki, o qismən də olsa mənzili hasara alsın, o heyvanların təhlükəsindən kənarda qalsın. Amma bu məsələ hələ də həll olunmamış vəziyyətdə qalır. Belə ki, mən bu məsələni diqqətə çatdırdım. Hesab edirəm ki, yəni bu məsələni rayon rəhbərliyi diqqətə alar və o vətəndaş problemi ilə bağlı Qarabağ müharibəsi iştirakçısının problemi ilə bağlı müəyyən işləri görmüş olar. Digər bir vətəndaşın müraciəti ilə bağlı bildirim diqqətinizə qısa məlumatı çatdırım ki, Ağsu rayonunun Xanlar küçəsində yaşayan tənha qadındır, həyat yoldaşı yoxdur. Əmirxanova Aytəkin Elxan qızı. Himayəsində biraz yaşlı uşaq var. Xanım bildirir ki, çox, hətta sujetdə də özünüz görəcəksiniz ki, çox ürək ağrıdıcı bir formada ağlaya-ağlaya o çəkilişləri edib bizim redaksiyaya göndərib ki, yuxarı dairələr ona müəyyən qədər köməkliyə etsin. Ailədə, mənzilində olan vəziyyət çox acınacaqlı, çox bərbat bir vəziyyətdədir. Xanım bildirir ki, aldığı yəni, sosial müavinətlə, az bir sosial müavinətlə heç cürə yəni, nə dolanışığını təmin edə bilir, nə o mənzilindəki problemləri aradan qaldıra bilir və onu da biz buradan onu da Vahid Tağıyevin diqqətinə çatdırırıq ki, o ailəni nəzarətə götürmək lazımdır. O ailəyə müəyyən qədər köməkli söküntüdən mi, hər hansı bir yerdən mi ona köməklik göstərmək məqbuldur. Mən belə hesab edirəm. Digər bir vətəndaşımız ki, Ağsu rayon sakini Musayeva Gülşən. Musayeva Gülşən xanım demək, o da sujetdə görəcəksiniz ki, çox bir acı durumda müraciət edib ki, hətta bildirir ki, mən mal tövləsində yaşayıram. Görəcəksiniz, gözləyir ki, mal tövləsində rayonun Raypo deyilən bir yerindir, orada onun həyətində yəni bir mal tövləsi deyir, orada yaşayıram deyir, orada insan yaşamaz. Çox olduqca acınacaqlı bir durumdadır. Yəni o da bir növ yəni müraciət edir ki, ona kömək edən yoxdur. Hətta onun bildirdiyinə görə, hörmətli Vahid Tağıyevin qəbulunda da neçə dəfələrlə olubsa da, amma faydası yoxdur, ona heç bir köməklik göstərilmir. Belə mən bu qısa məlumatları verməkdə məqsədim budur ki, yəni mən hörmətli Vahid Tağıyevin diqqətinə çatdırmaq istəyirəm ki, Ağsu rayonla bizim çox məlumatlarımız gedib, yəni Ənvər Seydəliyevin dövründə,
xüsusi qeyd edeyim ki, o zaman həddindən artıq müraciətlər daxil olurdu. Biz hesab edirdik ki, artıq bunlar aradan qalxacaq, müəyyən qədər onlara köməkliklər olunacaq, onların qayğılarına, diqqətinə qalan bir rəhbər olunacaq. Amma bugünkü gedişata baxırıq ki, artıq Ənvər Seyid Əliyevin idarəçilik dövrü ilə eyni bir qaydanı təkrar edir. Yəni bu gedişatlar. Ona görə də mən təəssüf edirəm, mən heç belə zənn etməzdim ki, Ağsuda, çünki mən bizim söhbətlərimiz zamanı böyük işlər layihəsində, böyük görüləcək işlərin, insanların müəyyən diqqət qayğısında bunlar barəsində fikirlər bildirmişdiniz. Amma biz təəssüf edirik ki, bunları görmürük artıq. Biz demək olar ki, biz görmürük. Gördüyümüz yaxşı işlər də var. Bəli, orada biz artıq görürük ki, yol kənarları tam etlənir, müəyyən yerlər. Amma müəyyən orada sözlər də eşidirik ki, hansısa bir sexdə, yəni deyilən iddialara görə ki, rayon rəhbərinin imayəsində olan bir, ona tabiçiliyində olan bir sexdə düzəldilir, köhnə materiallar gətirilir, yeniləri ilə əvəzlənir. Bu da müəyyən qədər qazanc əldə etmək məqsədidir. Biz o iddiaları demirəm, sadəcə biz o fikirləri bildirdik ki, belə bir iddialar da olunur. Nə dərəcə doğruluğun, həqiqətliyin, onu təbii ki, yəni ictimaiyyət özü biləcək və aidiyyatı qurumlar. Beləliklə, dəyərli izləyicilər, mən sizin hər birinizə təşəkkür edirəm ki, dəyərli vaxtınıza ayırıb bizim verilişimizə baxırsınız. Amma bir xahişim burada sizindən budur ki, rica edirəm ki, bizim video görüntüləri, video qadrları bəyənin, paylaşın ki, maksimum dərəcədə paylaşın ki, redaksiyamıza müraciət edənlərin sayları daha da artsın və biz onların köməyinə çatmaq üçün, ya onların problemlərini işıqlandırmaq üçün, onlara aidiyyatı qurumların kömək olunması üçün biz müəyyən qədər onların müraciətlərini qəbul edək və aidiyyatı qurumların diqqətinə çatdıraq. Son olaraq təşəkkür edirəm. Var olun bizi dinlədiyiniz üçün. Sağ olun. Salam, cənab prezident. Mən Ağsu rayonunun Xanlar küçəsində yaşayan Əmirxanova Aytəkin Elxan qızı. Başsız qadınam, bir az yaşlı uşağım var. Xahiş edirəm, mənə kömək edin. Yaşayış vəziyyətim çox ağırdır. Dəfələrlə sizə məktub ünvanladım, cənab prezident. Prezident aparatından icra hakiminə göndərildi. Lakin mənə kömək edilmədi. Xahiş edirəm, mənə kömək edin. Dəfələrlə getdim icra hakiminə. Bir ata kimi mənə kömək etmədi. Mən dərdimi kimə deyim, cənab prezident? Bir az yaşlı uşağım var. O da körpədir. Elə bir vəziyyətdə yaşayıram ki, polların arasından körpənin ayaqları düşür. Körpə bax bu vəziyyətdə yaşayır. Bu vəziyyətdə çıxıb oynaya bilmir. Bərbat vəziyyətdə yaşayıram. Heç bir yerdən kömək yerim yoxdur. 137 manat sosial yardım alıram, lakin bununla da dolana bilmirəm. Yaşadığım evin vəziyyəti budur. Körpə uşağı belimə sarıyıb indiyə qədər saxlamışam. İndi isə 5 yaşı var. 5 yaşı var, sarıyıb belimdə gəzdirə bilmirəm. Çox xahiş edirəm, mənə kömək edin. Çox bərbat vəziyyətiyəm. Yaşadığım yerin polunu, ayağımı basıram, yerə düşür. Xahiş edirəm, mənə kömək edin. Taxta kəsib qoymuşam, deşiklərinə ki, düşməyim alta. Çox xahiş edirəm, zamaska qoymuşam, ayağımı basıram, pol yerə yatır. Belə vəziyyətdə yaşayıram, çox acınacaqlı, köpə uşağın ayağı düşür, sıçanlar üstünə çıxır. Taxta kəsib qoymuşam hər biri yerinə. Xahiş edirəm, mənə kömək edin, çox çarəsiz anlayam. Bir az yaşlı körpəm var, o körpə oynaya bilmir. Gündə qıcı qola sınmaqdan bu eyvanda oynaya bilmir. Bərbat vəziyyətdəyəm, dolana bilmirəm. Bu uşaqımı məktəbə yola salacam, imkanım yoxdur. Əmsəy və Gülşən, Ağsuru yanında yaşayıram, Üçrömləli məktəbin yanında Rafun həyətində yaşayıram. Və
Bak bize bakan yoktu. Çoğulların kifini ne yata bilmiyor. Ne sosyal alıyor, ne pensiyarlık. Vahit müellimi de yanına gidiren bakmıyor. Müreliye müellimi. Bizim çıkış yerimiz yoktu. Orada valla insan yaşamaz. O öyledi, mal tölesini. Sağ olsun Hicran Hanım Bey. Geldi bu Bakı'dan. Hicran Hanım bana yardım eledi. Allah ondan razı olsun sizinle bile. Siz de bana yardım edin. Gelin bakın ben bu kaldığım yere. Valla kalmışım böyle. Biz sosyal almıram, pensiye almıram. Gene oğlu bize yardım edin. Bizim çıkış yerimiz yoktu. Biz derdimiz kime diye. Size and verdiren bir olan Allah'a karşı edilen. Gelin ben kaldığım yere bakın. Ne olur Allah'a and verdiren. Allah feziyetimizin ömrünü uzun eylesin. Ben 3 milyon pul ayırıp. O kimisin ayırıp. Onu kasıplarsın ayırıp. Onu varlarsın ayırıp bakayım. Size Allah'a and verdireceğim, onu öreceğim, biliyorum ne olur, bana yardım ediyorsun. Akı ben çölde kalmışım, ben size arkayana, bir Allah'a sonra size. Sizden karşı edeceğim, döne döne bana yardım ediyorsun. Şifre sakın üstelik. Ben Musa eve Gülşen Aksu'da kalırım. Bize neçli develerle Vahit benim yanına getiren bize bakın bu ev dört, töledi, mal tölesi. Mal peynir süpürüpsine girmişim, düz yedildim ben burada zulümler seçilen. Mal kokunu yiyinden peynirine yedirim bile. Ne pensiyal, ne sosyal alırlar. Bize herkes bakmıyor, evin de içinde ilan var. Sabahtan yatabilirim, düz bir aydır bu evde ilan var. Gelip bakan yoktu. Evde yolun kırağıdır, kamazlar kesende sirkelenir. Yatabilirim, rüsere kadar. Diyor ki Allah, sarı kalır o altında.